Qeyd edim ki, hörmətli tamaşaçılar, bugün Laçınlıların, Laçından olan ailələrin sevincinin həddi hüdudu yoxdur və əməkdaşımız Ceyhun Səbahəddin oğlu hazırda Bakıda yaşayan Laçınlı ailənin qonağıdır və elə Ceyhun da hazırda bizimlə canlı bağlantıdadır. Buyurun Ceyhun, eşidək sizi. Daha bir dik otursun, başını qaldırsın. Salam, hər vaxtınız xeyir. Bəli, 2 il əvvəl torpaqlarımız işğaldan azad olunanda o yerin sakinləri məhz çox sevinirdilər. Sevinənlərdən biri də Laçın sakinləri idi. Laçın sakinləri öz torpaqları işğaldan azad olunan vaxtı sevinirdilər. Amma indi onların sevincləri ikiyə vurulur. Çünki bugün həm də Laçın şəhəri və onun ətraf kəndləri tamamilə Azərbaycan ordusunun nəzarətinə keçib. Və burada bizim 90 yaşlı axsaqqalımız var ki, mən onunla bayaq söhbət aparanda o deyir ki, məni bax bu dəqiqə aparsınlar Laçına, mən gedirəm bu dəqiqə Laçına. Hə dayı, aparsınlar bu dəqiqə. Bəli, aparsın. Alı dayı, Alı Qasımov, 90 yaşlı Alı dayı deyir ki, bugün məni aparsınlar Laçına gedirəm. Və burada bu Laçınlılar gələcəkdə Laçında yaşayacaq uşaqlarımız da buradadır. Və ağbirçəyimiz vardı ki, o bizə ürək sözlərini demək istəyirdi, xeyr duasını vermək istəyirdi. Bax, bir ağbirçəy kimi nə demək istəyirsiniz? Allahın bu gününə şükür ki, torpağımız azad olundu. Allah qismət eləsin, cəmaatımıza gəlsin, elində, ovasında yaşasın. Mən də arzu edirəm ki, mənim 70 yaşım var, özüm şəhid anasıyam. Arzu edirəm ki, mənim afasını torpaqda bassınlar. Bax, sizin nə arzunuz var? Mən sevindiyim, mən... Bəli, hamımız o vəziyyətdə yəsində, hamımız sevinirik. Tək Laçınlılar yox, bütün Azərbaycanlılar sevinir. Necə 2 il əvvəl sevinirdi. Torpaqlar azad olunub. Mən telefonda ona baxıram, çox sevinirəm. 10 günü gözləyirəm ki, biz də gedək öz yerimizə, evimizə. Bir dənə çadır quraq, orada yaşayaq. Hər kəsə öz vətəni, öz vətəni. Bir komanın altında, bir qayanın altında yaşayaq. Amma bilək ki, bura bizim torpağımızdır. İnşallah tezliklə gedəcəksiniz və komada yox, yaxşı evlərdə yaşayacaqsınız. Hələlik bizdən bu qədər, Aydan söz sizdə. Təşəkkür edirəm. Qeyd edim ki, hörmətli tamaşaçılar, bizimlə canlı bağlantıda əməkdaşımız Ceyhun Səbahəddin oğlu idi.